Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam, hörmətli xalqım. Mən Məmmədov Samədin qardaşxan oğlu, Cəllabad rayon sakiniyəm. Biz 21 nəfərdən ibarət 11.4.2019-cu ildə Cəllabad rayonunda iclas keçirdik. Bizim iclasa Bakı şəhərindən qonaq gəlmiş Azərbaycan Respublikasının Xalq Hərəkatı İdarə Heyətinin üzvü Vale Hibadov və onunla məclisə qonaq gəlmiş Xalq Hərəkatının üzvü Nizaməddin İbadov, gözəl jurnalist. 21 nəfərin səs çoxluğu ilə mən həmən məclisdə Xalq Hərəkatının sədri seçildim. Xalq Hərəkatı bu deməkdir. Bizim 20%-dən artıq torpağımız erməni işğalındadır. Biz bu torpağın işğalının tez azad olunmasını tələb edirik. Yəni, cəmiyyəti də bu iş üzrə səsləndirirəm ki, bey belə şəhid vermək olmaz. Gündə bir kasıbın balası şəhid olur. Bunu bir dəfəli sonu olmalıdır. Yəni, 26 ildir biz nə eləmişik? Nə qarmışıq? Xalq hərəkatı da istəyir ki, xalq öz torpağın tez bir zamanda işğaldan azad eləsin. Mən xüsusilə bu cənub zonasında yaşadığım üçün cənub ərazisində xalqıma müraciət edirəm ki, mən burada sədr olduğum üçün hər kəsə qapım üzünə açıqdır. İstənilən şəxs xalq hərəkatına qoşula bilər. Mən onu dəstəkləyirəm. Və mən bütün çıxışlarımı hamınız baxıbsınız, görübsünüz ki, mən Azərbaycan ərazisində bütün rüşvətin əleyhinəyəm. Danışıqlarım, bütün çıxışlarım Instagram, Facebook vasitəsilə sosial şəbəkələrdə açıq deyirəm ki, ölkədə məmurlar rüşvətə korrupsiya qurşanıblar. Bu xalq hərəkatının vasitəsilə də bu rüşvəti sonuna gedəcək, bu rüşvəti ölkədə qovacaq. Ölkə sivil ölkələr sırasına gəlib çıxacaq. Yəni, ölkədə azad media, gözəl yaşayış, azad televiziya, hər kəs bu iş üzrə fəal olmalıdır. Biz torpaqlarımızı tez işğaldan azad eləməliyik. Yəni, bunu ötürmüşük. Qeyri ölkələrə gedirsən, adam belə pis olur, danlaq çəkir, adama üzünə vırırlar. Niyə axı kasıbın balaları şəhid olmalıdır? Şəhidlik hamı üçündür, mən də ola bilərəm. Günün sabahları müharibə başlasın, baxmayaraq ikinci qrup gözləməliyəm, bəlkə də hamıdan birinci gedəcəm mən. Getmək də borcumdur, kimsə bunu haqq qoymuram, mən bəzi getməyim, sən getmək, kim eləməlidir bunu? Biz bu sərkini götürə bilmərik, bu bizim boynumuzdan boşalmalıdır. Biz də birləşməliyik, xüsusilə xalq hərəkatın ətrafında. Dövlətdən bircə güc istəməliyik. Dövləti bu işə məcbur eləməliyik ki, biz torpaqlarımızı tez bir zamanda işğaldan azad eləyək. Niyə? Uşaqlar, xalqın gənc balaları getsin bu yolda, axı getsin qəhrəmancasına. Torpağımızı işğal eləyək, işğalda şahidimiz də olacaq, ondan itkinimiz də olacaq, ünvalidimiz də olacaq, hər bir şey ola bilər. Bu müharibədir, burada sığortalanmamış bir həyətdir. Bu da danılmaz bir faktdır, bizdə də olacaq. Amma tez bir zaman olmalıdır. Çünki oradan gəlmiş, o bölgədən, o bölgənin suyunu içmiş hər kəs artıq yaşlaşıb dünyasını dəyişib. Yeni nəsil ortaya gəlib, bunlar nə Qarabağ görüb, nə Qarabağ. Amma baxmayaraq torpağımızdır, gedəcək. Amma orada yetişmişlər, orada doğulmuşlar, o dərənin suyunu içmişlər. Bizdən qat-qat çox istəyər həmən yeri, həmən torpağı. Evin, eşiyin, o baba yurdun, o məzarları. Görmək üçün bizdən də çox istəyərlər. Necə mən öz kəndimi daha belə çox sıx, dünyanın arasına gedəm, o doğulduğum torpaq var, dünyaya gəldim torpaq, onu daha çox istəyirəm. Eləcə onlarla birgə birləşməliyik. Ölkəmizdə olan bütün korrupsiya, rüşvət, qorruq, azad məhkəmə sistemi qurulmalıdır. Ölkədə məhkəmə sistemi rüşvətə korrupsiya qurşanıb. Bütün struktur rüşvətsiz bir səhiyyə məhvdür, Gəl, bax gör, nə qədər gənclər işsizdir. Gəl, sən deməklə deyil ki, hər deputat çıxır bir söz deyil. Siz deməklə deyil, ölkədə işsizlik, vətəndaşlar baş alıb ölkədən gedir. Sənin yalanın 10 milyon, 100 milyon deməklə deyil. Ölkə borç alır, vətəndaşlar ölkədən gedir. Ölkədə iş yeri açmaq lazımdır. Ölkədə
Azad media bırakma lazımdır. O səfəy verilişlerin heç bu da cəmata xeyri yoxdur. Şov verilişlerin bu xalqa bir gram xeyri yoxdur. Xoşqadamın verilişi xalqa nə xeyri var? Zorun verilişi xalqa nə xeyri var?